Salam. Real intervyu efirdəyəm. Artıq 7-ci dəfədir ki, Bakıda Bakı Ürək Günləri 7-ci beynəlxalq konfrans keçirilir və konfrans bu dəfə məlum səbəblərə görə onlayn şəraitdə keçirilir və hazırda studiyamızın qonağı Ürək Damar Cərrahiyyəti Cəmiyyətinin sədri professor Kəmran Musayevdir. Biz Kəmran Əlimlə məs bu tədbirin özelliklərindən danışacağıq. Doktor hər vaxtınız xeyir. Hoş gəlmisiniz studiyamıza. Hər vaxtınız xeyir. Deməli, artıq 7-ci dəfədir ki, bu konfransa start verilib. Yəni mayın 22-si və 23-ü keçirilməsi nəzərə tutulub və qeyd etdiyimiz kimi onlayn şəkildə. Bu buraxılışın bu sayın digər konfranslardan, ötən illərdəki konfranslardan gələn əbəccə fərqindən danışaq və ən vacibi xüsusi bir mövzu ürək ürək damar cərrahiyyəsi ilə bağlı qoyulubmu bu? Bu dəfəki ə, sayda. Təşəkkür edirəm əvvəla dəvət etdiyinizə görə və tamaşaçılarımızı da salamlayıram. Sizin də qeyd etdiyiniz kimi biz Azərbaycan ürək və damar cərrahiyyəsi cəmiyyəti olaraq Bakı ürək günlər beynəlxalq konqresini artıq 7-ci dəfədir təşkil edirik. 2009-cu ildən etibarən hər 2 ildə bir dəfə Aha. təşkil edirik. Artıq bu bir ənənəyə çevrilmişdir sosiyel səhiyyə ictimaiyyətində maraqla izlənən, gözlənən bir elmi toplanmaya çevrilmişdir. Və yenə ənənəmizə uyğun olaraq biz hər dəfə Bakı ürək günlər beynəlxalq konqresini məs may ayında keçiririk və ümummilli liderimizin doğum gününü xatirəsinə may ayında qeyd edirik. Bu ildə yenə ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümünə həsr olunmuş belə bir beynəlxalq tədbiri keçiririk. Bu dəfə bütün dünyanı əhatə edən koronavirus pandemiyasından ötürü onlayn şəraitdə keçitmək məcburiyyətində qaldıq. Hər kəsə də əvvəl onu qeyd edim ki, Camran müəllim onlayn şəraitdə belə bir konqresi təşkil etməyin çox ciddi texniki çətinlikləri var idi, amma komandamızla birlikdə biz bunları aşabildik və qeyd etdiyiniz kimi bu gün və sabah 2 gün tam gün ərzində e, beynəlxalq konqresimiz dünyanın müxtəlif ölkələrindən e, çıxışçıların, çox dəyərli alimlərin e, iştiraki ilə həyata keçiriləcək və mən inanıram ki, konqresimizi izləyən e, Azərbaycanlı və xaricdən olan həmkarlarımız elmi praktik fəaliyyətlərdən çox faydası olacaq. Çünki artıq hardasa il yarıma yaxındır bizim tibbi ə e, biliklərimizin artırılmasına çox vacib olan bu cür e, toplantı, konfrans və konqresslər təəssüf ki, e, tam istədiyimiz Hı -hı. şəkildə keçirilə bilmir. Ona görə xüsusilə də Azərbaycanlı həkim həmkarlarımız üçün çox faydalı olacağına mən inanıram ə bax mən bayaq da qeyd etdim. Yəni təbii ki hər bir konfransiya ya və tədbirin xüsusi bir mövzusu var. Bəli. Bu il siz hansı mövzunu qoymusunuz? Məsələn, ürək damar cərrahiyəsi ilə bağlı söhbət deyək Azərbaycandan getmir təbii ki. Məs bu tədbirin formatına uyğun olaraq beynəlxalq Hı -hı. səviyyədə gedir ki, yəni bu ürək damar cərrahiyəsində vacib amillərdən biri sayılır. Var mı belə bir xüsusi tendensiya? Bəli. Ümumiyyətlə biz hər dəfə Bakı ürək günləri beynəxalq konqresini təşkil edəndə Aha. çalışırıq ki, bir-iki xüsusiyyəti ilə o konqres önə çıxsın. Bu konqresimizdə də biz eyni məsələni nəzərə aldıq. Bu mövzu ə, tam da 1 il yarımdır dünyanı məşğul edən koronavirus pandemiyasından əlaqədardır və koronavirus xüsusi ilə sabahkı sessiyalarımızda biz Koronavirus pandemiyası və kardiocərrahi xidmətinin necə təşkil olunmasını müzakirə edəcək e, xarici ölkələrdən çox dəyərli alimlərin e, iştiraki ilə. Çünki artıq 1 ildən çoxdur davam edən koronavirus pandemiyası şəraitində dünyada da müzakirə olunur bu kardioloji və kardiocərrahi xidmət necə təşkil olunmalıdır, necə davam etdirilməlidir. Təbii bütün səhiyyə xidmətinin yəni koronavirusdan başqa digər səhiyyə xidmətlərinin təşkili ilə birlikdə biz öz sahəmiz olan kardiologiya və kardiocərrahi xidmətinin necə təşkil olunmasını müzakirə edəcək və düşünürəm ki pandemiyanın yaratdığı reallıqlara uyğun, onun çağırışlarına uyğun biz hərəkət etməliyik. Çünki e, koronavirus dövründə biz özümüz də öz praktikamızda da e, yaşadıq. Həqiqətən bizim öyrəşmiş olduğumuz bu günə qədər tətbiq edərək gəldiyimiz praktik fəaliyyətimizdə belə çox ciddi problemlər oldu bizdə də oldu. Məsələn, elə siz qeyd edirsiniz, koronavirus pandemiyası da haqlı olaraq Bəl. və belə bir maraqlı məqam yaranır doktor. Yəni koronavirus pandemiyası son 1 ildə ürək damar xəstəliklərinə nə dərəcədə öz təsirini göstərdi? O mənadakı insanlar yoluxdu. Ondan sonra, yəni sağ qalanlar, təbii ki, e, necə deyim, bu xəstəliyi keçirdənlər və e, ürək-damar xroniki xəstəliyi olanlar, yəni onların səhətlərində nə dəyişiklik baş verdi və ümumiyyətlə koronavirus pandemiyasının məhz e, ürək-damar xəstəliklərinə təsiri artdı mı? Bir artım müşahidə Bəl. olundu mu? Məsələn, çox gözəl sual verdiniz. Sabah bu suallarla əlaqədar bizim e, İspaniyadan olan çox dəyərli bir e, professor dostumuzun çıxışı tam da sizin bu dediyiniz mövzudadır. Çünki E biz ürək-damar cərrahiyəsi cəmiyyətuluq tərəfi bütün ölkə səthində bu xidmətin necə təşkil olunmasını daha çox maraqlandırırıq, amma sizin qeyd etdiyiniz məqam çox vacibdir. Çünki bu gün artıq koronavirus və ya daha elmi adınla desək, COVID-19 infeksiyasının əslində ən böyük probleminin damar xəstəliyi olduğu göstərilmişdir. Evet, artıq bu 1 il yarımlıq nəticədə bütün ə ürək damarları başda olmaq şərtilə bütün insan orqanizmasında mövcud olan damar endoteli dediyimiz o damarın ən daxili təbəqəsini pozaraq məs ölümlərə və ağırlaşmalara da onun nəticəsində gətirib çıxardığı artıq elmi cəhətdən isbat olunmuşdur. Ona görə də həm dünyada aparılan elmi tədqiqatlar, həm də bizim öz nəticələrimizə də baxanda görürük ki, bəli. Çox təəssüf ki, COVID-19 infeksiyasından sonra xüsusilə COVID-19 infeksiyası keçirmiş insanlarda damarlarda tromplaşma, tutulma və çox təəssüf ki, ölüm halları bu səbəb olur ölmə artmışdır, Hı. bəli. Və elə biz bunu e, müzakirə edəcəyik ki, bu problem, yəni koronavirusa ikincili olaraq yaranmış bu damar problemlərini biz e, mütəxəssislər olaraq qarşısını necə alacağıq? Elə sabah bizim müzakirə edəcəyimiz əsas məsələlərdən biri də məhz budur. Durdur, e, belə bir e, sual yaranır ki, məsələn, Azərbaycanın yerləşdiyi coğrafi mühit, bilikm e, şəraiti. Ölkəmizdə e, ürək-damar xəstəlikləri üçün nə dərəcədə riskli və nə dərəcədə risk deyil? Yəni e, bütün hallarda bizim ərazimiz, havalar və iqlim şəraiti, havanın dəyişməsi nə dərəcədə bu illər bu insanlarda ürək-damar xəstəliklərinin yaranmasına səbəb ola bilər? Yəni mənalı gəlir ki, bu da əslində birnə qox bir e, səviyyədə qaldırılacaq məsələdir. Amami ilə doğru qeyd edirsiniz. Düzdür. Bizim Azərbaycanın özündə də bilirsiniz müxtəlif iqlim qurşaqları mövcuddur, amma iqlim şəraitinin və xüsusilə də iqlim dəyişikliklərinin ürək-damar xəstəliyi ilə dilə bilavasitə əlaqəli olduğunu biz bilirik. Aha. Amma bir məqamı qeyd etmək istəyirəm ki, iqlim şəraitindən asılı olmayaraq ürək-damar xəstəlikləri bütün dünyada da, ölkəmizdə də ölümə ən çox səbəb olan xəstəliklər arasında birinciliyini hələ də qoruyur və bu yəqin ki ən azından önümüzdəki 10 illiklərdə də hələ dəyişməyəcək. Çünki ondan sonra ikinci sırada gələn onkoloji xəstəliklərlə arasında çox ciddi fərq var mənfi mənada. Yəni ürək-damar xəstəliklərindən daha çox insan itirilir. Bu iqlim şəraitinlə əlaqədar, amma bir də əlavə olunan xüsusilə ə e, qlobal istiləşmə kimi bu dünyada olan və ölkəmizdə baş verən e, iqlim şəraitindəki dəyişikliklərin özü də bəli ürək-damar xəstəliklərini artıran bir faktordur. Bunu biz ölkəmizdə də müşahidə edirik. Ha, ölkəmizdə də müşahidə Bəl. edirik. Qaydaq ümmetə konfranssa, yəni konfransın tutaq ki, bax gündəliyində bax qeyd etdiyiniz məsələlər Bəl. var. Ə, ümumiyyətlə bax çıxışçılar haqqında istərdik məlumat verəsiz. Yəni onların ə, belə ki, belə deyək ki, beynəlxalq çəkisi, onların beynəlxalq səviyyədə tanınmış qeyd edirsiniz alimlər var orada, kardioloqlar var. Bu çox maraqlı olardı. Çünki o, o imzalar əslində onların dedikləri fikirlərdir. Çox maraqlıdır. Bəli. Biz ə, ümumiyyətlə beynəlxalq konqres keçirəndə təbii ki, biz ə, xüsusilə beynəlxalq arenada öz sözünü demiş, özünü isbatlamış və dediyiniz kimi artıq onların sözünün ölçü olaraq qəbul edildiyi mütəxəssisləri dəvət etməyə çalışmışıq. Hər Bakı ürək günləri beynəlxalq konqresini təşkil edəndə bu dəfədə eyni nənənəmizə davam edirik. Bununla birlikdə biz Bakı ürək günləri konqreslərində çalışırıq ki, dünyanın aparıcı klinikaları, xüsusilə bu ürək-damar xəstəliklərində öz sözünü demiş Məsəl üçün indi ölkəmizdə də çox yaxşı bilinən Amerika Birləşmiş Ştatlarının e, Cleveland klinikası olsun, Mayo klinikası kimi klinikalar başda olmaqla o klinikalarla e, əməkdaşlıq edək. Məsələn mən elə bir az əvvəl e, buraya gəlməmişdən e, əvvəl e, Amerikanın e, Cleveland klinikasından hamımızın çox yaxşı tanıdığı e, professor Murad Tuzcu'nun e, bir e, çıxışını ə dinlədik, onla müzakirələr apardıq. O bitəndən sonra mən sizin dəvətinizlə buraya gəldim Aha. və müxtəlif beynəlxalq təşkilatlarla ürək-damar xəstəlikləri sahəsində çalışan beynəlxalq təşkilatlarla əməkdaşlıq edirik. 7-ci Bakı ürək günləri beynəlxalq konqresində də biz anadan gəlmə ürək qüsurları akademiyası adı altında bütün dünyanın birləşdiyi bir beynəlxalq cəmiyyət var, bir dərnək var, hansı ki, burada xüsusilə anadan gəlmə ürək qüsurlarının müalicəsi, diaqnostikası, profilaktikası ilə e, məşğul olan bir e, cəmiyyətdir. Biz 7-ci Bakı ürək günləri beynəlxalq konqresində o e, akademiya ilə e, işbirliyinə getdik və sabah e, həyata keçiriləcək sessiyalarımızın birini e, beynəlxalq anadan gəlmə ürək akademiyası ilə birlikdə təşkil edirik. Hansı ki, bu sessiyada biz çox mürəkkəb anadan gəlmə ə ürək qüsurlarının diaqnostikasını və müalicəsini bu sahənin ən aparıcı mütəxəssisləri ilə birlikdə müzakirə edəcək. Hesab edirəm ki, ölkəmiz üçün də çox aktual olan anadan gəlmə ürək qüsurlarının diaqnostikasında və müalicəsində bu aparıcı mütəxəssislərin Azərbaycanlı həmkarlarımızla birbaşa təmasa girməsi, onlarla birbaşa mühazirələrinə iştirak etməsi və onlarla e, sual-cavab şəklində də olsa indi onlayn şəraitdə diskusiyalara qatılması bizim hamımızın e, elmi praktik səviyyəsinin yüksəlməsinə kömək edəcək və nəticə itibarlə də ölkəmizdə anadan gəlmə ürək qüsurlarının həm müalicəsində, həm profilaktikasında çox ciddi töhfələr verəcəkdir. Azərbaycanda ürək damar cərrahiyyəsi baxımından ildən elə biz demək müsbət tendensiyanı müşahidə edirik. Sərf bu həkimlərin fəaliyyəti sayəsində, yəni yeni texnologiyalar, mübadilə. Bəs ümumiyyətlə necə bilirsiniz? Yəni bizim o tam belə deyək də, o dünyanın qeyd ediriz aparıcı klinikaları ilə mübadilə aparacağımız tədirdə bu əməliyyatların daha da təkmilləşməsi baxımından hansı işlər aparılır hazırda? Yəni Cənab müəllim, mən sizə Azərbaycan Ürək-damar cərrahəsi cəmiyyətinin sədri kimi bir məsələni çox açıq və tam e, məsuliyyətimlə deyə bilərəm ki, bu gün Azərbaycanda kardiologiya və ürək-damar cərrahçılığı sahəsində göstərilən xidmətlər dünya standartlarında göstərilir. Hı -hı. Və biz e, açıqcası öz e, nəticələrimizi dediyiniz kimi dünyanın ən aparıcı klinikalarının nəticələri ilə müqayisə edirik. Aha. Burada iki məqam var. Bir ə bir ölkənin səhiyyənin inkişaf etmə göstəricilərinə müqayisəylə də orada baxılan bəzi kriteriyalar var. Məsələn, ana ölümü, uşaq ölümü və s. belə müəyyən kriteriyalar var. Onlardan bir dənəsi də ölkədə icra olunan açıq ürək əməliyyatları, ölkədə icra olunan anadan gəlmə ürək qüsurlarından ötürü olunan əməliyyatlar, bunların nəticələri. Bunlara da baxanda biz elə hesab edirəm ki, bizim elə xüsusilə son 15-20 ildə ölkəmizdəki səhiyyənin elə ən gözəl göstəricilərindən biri odur ki, ölkəmizdə bu gün kardioloji və kardiocərrahi xidmətlər dünya standartlarında tətbiq olunur. Praktik cəhətdən də bunun ikinci məqamını vurğulamaq istəyirəm. O da ondan ibarətdir ki, mən 2000-ci illərin əvvəlində 2001-ci ildə ölkəmizdə fəaliyyətə başlayanda, yəqin ki, tamaşaçılarımız da bu məsələnin çoxları şahid olubdu. Təəssüf ki, müxtəlif obyektiv və subyektiv səbəblərdən ötürü bu xəstələr, yəni Azərbaycanlı ürək-damar xəstələri, istər uşaq olsun, istər böyüklər olsun, qonşu ölkələrimiz başda olmaq şərti ilə xarici ölkələrə üz tuturdular. Bu o günlərin bəli, bu, Azərbaycanında bu, bir, özür, bir, bir reallıqdır. Bəli, bir reallıq idi, amma bu gün 2021-ci ildə ə, artıq ürək-damar xəstəliklərinin müalicəsi üçün və ya diaqnostikası üçün Xarici ölkələrə üz tutan Azərbaycan vətəndaşı yoxdur. Yoxdur. Bəli. Bu çox müsbət göstəricidir. Və elə bəli, bu özü ölkəmizdə səhiyyənin və indi xüsusilə biz əgər ürək-damar xəstəliklərindən danışırıqsa, kardiologiyanın və kardio-cərrahinin ən gözəl praktik göstəricisidir bu. Məncə. Yoxsa hansı əməliyyatın nəticələri onu elmi cəhətdən biz konqresimizdə onu müzakirə edirik xarici həmkarlarımızla. Amma bəli tamaşaçılarımızın maraqlandıran, praktik cəhətdən Hı -hı. ən vacib göstərici budur ki, bunu ən səriavi vətəndaşımızdan, bu işin ə, yüksək səviyyəli mütəxəssislərinə qədər hamı da mənim dediyimlə yəqin ki razılaşar ki, artıq bu gün 15-20 il kimi və mən sizə bir məsələni də qeyd etdim ki, 15-20 il tarix üçün heç də böyük bir vaxt deyil, özünüz də qısa müddət də tips tips bəli, üçün amma üçün Azərbaycan səhiyyəsi və Azərbaycan həkimləri, Azərbaycan kardioloqları, kardio cərrahları bunu bacardılar. Bu gün artıq biz 2021-ci ildə istər ölkəmizdə təşkil etdiyimiz bu cür konfranslar, konqreslər olsun, istər xarici ölkələrdə iştirak etdiyimiz konfrans və konqreslər olsun, qürurla mən Azərbaycanlıyam, mən Azərbaycan səhiyyəsini təmsil edirəm deyə bilərik. Aha. Bağ siz qeyd edəcəksiniz ki, yəni 10-15 il əsində səhiyyə səhiyyə sistemi üçün o kiçik bir rəqamdı və tamamilə razıyam. ən birinci, ən birinci o kompleks artıq insanlarda yoxdur. Bəli. Aha. Həkimlərdə də yoxdur, Kəmran müəllim. O kompleks açıqcası əvvəllər biz həkimlərdə də var idi. Çünki həqiqətən müəyyən çatışmazlıqlarımız var idi, kadr çatışmazlığımız var idi, infrastruktur çatışmazlıqlarımız var idi. Amma bu gün artıq ölkəmizdə kardioloqi diaqnostika və müalicə üçün lazım olan olub dünyada istifadə olunub bizim ölkəmizdə olmayan bir texnika, bir cihaz, bir avadanlıq yoxdur belə bir şey. Bu gün artıq hamımız eee dünyada mövcud olan bütün diaqnostika üçün, müalicə üçün lazım olan infrastruktur, texnika, cihazlar hamısı ölkəmizdə mövcuddur. Aha. Və Kəmrən müəmmən bax bu Konqreski 7-ci buraxılışının 7-ci sayını keçirir. Kongresin gələcəkdə növbəti illərdə hansı dəyişikliklər daha geniş formatda, daha geniş miqyasda? Təbii ki, indi gəlen il pandemiya şəraitində qalxandan sonra yəqin ki, yenə də artıq imkanlarınız özünə özünə qaydadacaq və daha canlı, ünsiyyətdə, canlı şəkildə keçiriləcək. Və başqa bəlkə gələcəkdə hansı perspektivlər müzakirə olunurmu kongreslə bağlı? Məsələn, yəni sırf müştərək bir qurum yaradıla bilər məsəl üçün, ya bilmirəm mübadilə məsələləri məsələn varma belə bir planda? Təbii biz yenə də hər 2 ildə bir bu kongresi ürək damar cərrahisi cəmiyyəti olaraq hər 2 ildə bir bu beynəlxalq konqresimizi təşkil etməyi, davam etməyi planlaşdırırıq. Onu da qeyd etdim ki, 2 ildə bir bu biz beynəlxalq konqresi təşkil etsək də, digər müddətlərdə də Azərbaycan ürək damar cərrahisi cəmiyyəti olaraq çoxlu sayda daha lokal, daha ə, kiçik ölçülü konfranslar, toplantılar, seminarlar təşkil edirik. Amma ən böyük ə, həcmli toplanıntımız Məs Bakı ürək günləri beynəlxalq konqresidir. Hər şeydən əvvəl mən də sizin o arzunuza qoşuluram ki, inşallah 2 il bundan sonra biz 8-ci Bakı ürək günləri konqresini keçirəndə artıq pandemiyadan deyil, daha yaxşı, daha gözəl mövzulardan danışmaq və klassik formatda biz öz konqresimizi daha, daha canlı, daha isti konqreslərimizi keçirə bilərik. Mən hər şeydən əvvəl onu arzu edirəm. Təbii ki, gələcəklə əlaqədar bizim özümüzün cəmiyyət olaraq planlarımız, hədəflərimiz var və inanıram ki, ən qısa zamanda bu pandemiya məsələsi bitər və biz normal işlərimizə, planlarımıza qaldığımız yerdən davam edərik. Kamran dosta təşəkkür edirik studiyamıza gəldiyinizə görə və hələ səhər vaxtda davam edəcək konqressin işində konqressə və şəxsən sizə uğurlar arzu edirik. Mən sizə və bütün real ailəsinə təşəkkürümü bildirirəm. Təşəkkür Çox sağ olun. Bir də Gedədəki may ayının 22-sində və 23-ündə Bakıda 7-ci Bakı Ürək Günləri Beynəlxalq Konfransı keçirilir və studiyamızın qonağı da Azərbaycan Ürək Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri professor Kəmran Musayev idi. Salamat qalın.